Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat qəsəbəsində 71 nömrəli məktəbə və 148 nömrəli marşrut yoluna yaxın məsafədə yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa video sonra da baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 1,4 sot torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. Qaz, su, ışıq daimidir. Kanalizasiya sistemi mərkəzidir. Kürsürü və cüddaşdır. Ətraf tam yaşayışdır. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Evin sağ və sol hissəsindən arxasına keçid mümkündür. İstilik sistemi kombidir. Hal-hazırda evdə tamamlama işləri gedir. Hazır şəkildə təhvil veriləcək. Hal-hazırda evin divar kağızları vurulur. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanır. Solda qonaq otağı. Sağda mətbəx. Dəhlizin sonunda bir otaq. Dəhlizin sonunda solda ikinci bir otaq. Dəhlizin sonunda hamam və sanitar qovşaq ikisi birlikdə. Aksesuarlar quraşdırılıb hazırdır. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat qəsəbəsində 148 nömrəli marşrut yoluna və 71 nömrəli məktəbə yaxın məsafədə 1,4 sot torpaq sahəsində 3 otaq həyət evi satılır. Kommunal xətləri çəkilib və daimidir. Kanalizasiya sistemi mərkəzidir. İstilik sistemi kombidir. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.